Əziz izləyicilər, bu günləri mən növbəti uğurla sizlə paylaşmaq istəyirəm. Səhərə xanım bizə iki gözündə də görməsinin zəifləməsinə müraciət eləmişdi. Və müayinə zamanı iki gözündə də mürvarisi aşkarlandı və göz dibinin patologiyası, yaşı bağlı makulyar degenerasiya diaqnozu qoyuldu. Və Səhərə xanıma iki gözündə də əməliyyat təklif olundu. Və bugünkü üçün şükürlər olsun, əməliyyatdan sonra Səhərə xanım iki gözü də gözəl görür və istəyərdim ki, bu günləri Səhərə xanım bizimlə öz fikirləri ilə bölüşsün. Mən Səhərə xanım, hər iki gözümdə katarakt da var idi. Çox əziyyət çəkirdim onunla. Gəldim Ruslan həkimin yanına, çox sağ olsun ki, gözlərimi müayinə elədi, operasiya elədi. İndi çox əla görürəm. Sizə də tövsiyə eləyirəm ki, gələsiz bu həkimin çox gözəl, belə necə deyim sizə, qızıllandı əlləri, valla ürəkdən deyirəm.